Chang'e adlı Çin əfsanəsi qəhrəmanı ölməz olur və aya yüksəlir. Çinin ay proqramı da məhz əfsanəvi qəhrəmanın adını daşıyır. Mayın 3-də Chang'e 6 avtomatik planetlərarası stansiyası daşıyıcı raketlə kosmosa buraxılıb. Lakin Çinin aya bu missiyası digərlərindən fərqlidir. Bu, ayın əks tərəfindən nümunə toplamaq üçün tarixdə ilk cəhddir. Əgər uğur qazansaq, bu, çoxsaylı texnoloji irəliləyişlərə səbəb olacaq. Bu, bizim üçün əhəmiyyətli irəliləyişdir. Chang'e 6 gözləntiləri doğrultdu. Tarixdə ilk dəfə kosmik aparat ayın əks tərəfinə iyunun 2-sində eniş edə bildi. Əvvəllər yerə nümunələr ayın ancaq görünən tərəfindən çatdırılırdı. Sual yaranır ki, peykimizin görünməyən hissəsi tədqiqatlar üçün niyə vacibdir? Cənub qütbü Etken ayın ən qədim və böyük kraterdir. Adı çəkilən hövzə əhəmiyyətli elmi tədqiqat dəyərinə malikdir. Burada toplanılan nümunələrin xüsusiyyəti, strukturu və material tərkibi öyrəniləcək. Missiya bəşəriyyətin, ayın, planetlərin və ümumilikdə günəş sisteminin mənşəyi və təkamülü ilə bağlı tədqiqatların dərinləşdirilməsi üçün böyük əhəmiyyət kəsb edir. Chang'e 6 ayın əks tərəfindən yüksək temperatur şəraitində fəaliyyət göstərib. Missiyasını bitirdikdən sonra ayın səthindən qalxaraq astronavtika üçün yeni səhifə açıb. Kosmik aparatın müxtəlif cihazları var. Onlardan biri yüksək keyfiyyətli kamera, digəri toplanılan nümunələrdəki mineralların analizi üçün cihaz. Həmçinin xüsusi detektor mövcuddur. Həmin detektor aparatın altında quraşdırılıb. Cihaz ayın səthinin strukturunu müəyyənləşdirir. Qazma və nümunə götürmə prosedurları üçün məlumat verir. Adı çəkilən kosmik aparat 2020-ci ildə ayın görünən hissəsindən nümunələr gətirən Chang'e 5-ə bənzəyir. Chang'e 6 aparatının göyərtəsində digər ölkələrin cihazları da var. Beləliklə, bəşəriyyət kosmosun sirlərinin açılmasında daha bir mühüm addım atıb.